Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycanın ilk internet televiziyası efirində xəbərdar proqramı studiyada isə Rövşən Abdurrahmanlıdır. Vaxt itirmədən gəlin keçək seçdiyimiz ən önəmli xəbərlərə. Milli Şuranın masalda başlanan təbliğat kampaniyası zamanı bir qrup şəxs müxalifətçilərin bu gəlişinə etiraz ediblər. Əli Kərimlinin müavini Fuad Qəhrəmanlının onlara 10 manat borcu olduğunu deyən fəhlələr və onların yaxın qohumları əllərində tutduqları Fuad, Yeznə, sən də bizə atla plakatı ilə etiraz edərək biz sizi istəmirik, biz İlham Əliyev istəyirik dedilər. Sen masalı kalkınır, biz de masalı kalkıyorduk, biz de kabul edemeliyiz. Bizi kabul edemezsen imtina edelim. Ve sabahları bu adam son devlet başçısı kesin ne olacak? 1990'ıncı yılda 20 yanvar faizini töreden eyle bunun kimi alçaklar idi. İndi de bu yılından sonra kesenden sonra tezden o faizlere bizim başımıza geçiyor. Hadi o ara geleceğiz. Ona göre biz de onunla görüşmekten imtina edersen biz onun prezident olmalıyız. Sen kendine soldaş yola salmışam. Kadime soldan istemiyorum. Ne gör ne diyor. Konaklı biz de konak kimi onu karıştırıyoruz da. Ne gör diyor ona. Arır plakatı sündürür. Bunu yoklan başın yarın. Böyle. Gelsin pulu versin de ha. Oğlu. Bir de Allah da Allah. Ömürlük bir de talim. Biz İlham istiyoruz. Darabak istiyoruz. Laçın istiyoruz. Kelbecer istiyoruz. İlham bizi ölümden kurtarır. İlham istiyoruz. Onlar bizi istemiyor. Onlar 3-4 tane ceda var. Onları pulla değişimle. İlham'la başka hiç kesin istemiyoruz. Kardı geçti. Hara geçti geçti. Acab şey diyor. Kışkırın iyi. Bizi dirildiler. Canımız İlham, gözümüz İlham, yüreğimiz İlham. Canlı yayında davalar edən Azərbaycanın bu dəfəki prezidenti mən olacağam, sizə qan otduracağam sözləri ilə seçilən və prezidentliyə namizədliyini irəli sürüb, lakin aşağı səs faizini toplayan Hafiz Hacıyevin çıxışları demək olar ki, ən çox müzakirə olunan çıxışlardan oldu. Bəs görəsən, nə qədər ki mən sağam Azərbaycanda Cəmil Həsənli hakimiyyətə gələ bilməyəcək sözlərini necə? O, təsadüfü mü demişdi? Azərbaycanda varam, Cəmil Həsənli kimi adam, Kərimovəli kimi adam, Qəmbərov çəkimi, xatqın, millətinə xəyanət edən insanlar Azərbaycanda hakimiyyətə gələ bilməyəcəklər. Açın, kar qulaqlarınızı təmizləyin, eşidin. Başdan ayağa şantajlıyor, başdan ayağa özünü idarə edə bilməyən bir adam istəyir ki, içələrin, əllərin maretkasına çevirsin, gəlsin Azərbaycan xalqına rəhbəri eləsin. Bunu burada danışdığım hamısı başdan ayağa yalandı. Bu öz qohumluğunda dandı. Bu bir yerdə deyir ki, mən bir şəkillər var, gətirmədim. Deyir, mənim 16 evladım olsa 16-sında Erməniyə verirəm. Bunu mən demirəm, bunu bütün Azərbaycanda mən çox təəssüf ki, onları gətirmədim. Gələn imkanlarım olsa mediada yayacağım. Ona görə də Cəmil Həsənli, sən bir də şey pişirək, sən mal otarmaqla başlasan, get malını otar. Bu Azərbaycan xalqında nə qədər ki Hafiz Hacıyev adlı bir sima var, sizə imkan verməyəcək, canımla, qanımla mübarizə aparacağım ki, sizi kimi satqınlar, Qəmbərov kimi satqın, Kərimovəli kimi satqınlar Azərbaycan xalqının içində alaq otları kimi Azərbaycan xalqını qarışdırmasın. Sizin mənəvi haqqınız yoxdur Azərbaycan dövlətinin adına. İndi baxacağınız videoya isə heç bir şərh vermirik. Mənə elə gəlir ki, Milli Şuranın vahid namizədinin seçilərlə görüşündə iştirak edən və öz qeyri-adi ampulasında olan qoca dayı sizin üçün də maraqlı olacaq. Daha zəngin, daha özgür, daha günəşli, daha firavan Azərbaycan üçün bəsdir, bəsdir. Yetər artıq illər sürən bu diktatorluğa, bəsdir. Yetər artıq illərdir getmirik Qarabağa, bəsdir. İşsizliyə, günlərə, rəzil yoxsulluğa, bəsdir. Yetər artıq xalqı talan edən oğulluğa, bəsdir. Bitsin artıq dayanmayan əsgər ölümləri, bəsdir. Yansın səsimizlə işıq saçan günəşimiz, bəsdir. Yetər artıq qaranlıq.
Məşhur Davay Dasvidani meyxanasının müəllifləri seçki öncəsi yeni bəstələrini təqdim etdilər. Prezident seçkilərinə həsr olmuş meyxanada Ehtiram və İntiqam Rüstəmov qardaşları bu dəfə müxalifət nümayəndələrinə Davay Dasvidani dedilər. Geçmişik, iş görende yüz ölçüp bir bitmişik. Biz öz prezidentimizi seçmişik. Biz öz prezidentimizi seçmişik. Müxalifət davayı Dasvidaniya. Müxalifət davayı Dasvidaniya. Bugün Azərbaycanın güclü ordusu var. Torpaqlarımızı azad etmək üçün yetərincə gücə malikik. Bu sözləri Kanal 10-ca açıqlamasında millət vəkili Etibar Hüseynov dedi. Qarabağ savaşındakı Azərbaycanın heç bir texnikası yox idi, heç bir döyüş təcrübəsi yox idi və tək Ermənistana deyil, Rusiya bütün dünyaya qarşı savaşdı və həmin ərəfədə Azərbaycan öz torpaqlarının 20%-ni işğal etdirmədi. Əksinə Azərbaycan həmin dünyaya qarşı savaşda öz torpaqlarının 80%-ni saxladı. Və bu gün bunu bütün dünya görür. Azərbaycanın çox güclü ordusu var. Azərbaycanın iradəsi var və Cənab Prezidentimiz də dəfələrlə bəyan edib ki, əgər bu sülh yolları alınmasa, Azərbaycan çox qısa müddətdə öz silahı gücünə, öz ordusuna, gücünə öz torpaqlarını azad edəcəkdir və onu həmin o Sarkisyanlar da öz dediklərinə peşman olacaqlar. Belə, siz Azərbaycanın ilk internet televiziyasının efirində xəbərdar proqramını izləyirdiniz. Studiyada Rövşən Abdurrahmanlı idi. Ötən günlər ərzində ölkədə baş verən ən maraqlı hadisələrdən xəbərdar oldunuz. Sağ olun, salamat qalın. Gələn dəfə görüşmək üzrə.